Sentyabrın 22-sində cəbhə boyu zonada yerləşən hərbi hissədə əsgər Abdulrəhmanov Ramin Şövkət oğlu yolu azaraq düşmənlə üzbəüz mövqələr arasındakı ərazidə ermənilər tərəfindən vurulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat yayılıb. Nazirlik əskərin nəşinin ərazidən təhlükəsiz təxliyəsini təmin etmək məqsədi ilə Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə müraciət olunduğunu bildirib. Müdafiə Nazirliyi onu da qeyd edib ki, Ermənistan kütləvi informasiya vasitələrində güya Azərbaycan tərəfinin cəbhə xəttində təxribat törətməsi barədə yayılan məlumatlar yalandır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.